kömür gözlerini kurban ol kulum. Ağırdır, derdini çeke bilmirəm. Şirin sözlərinə heyran oldum. Sevinci gəlimə əkə bilmirəm. Xavərim, həsrətin bağrımı dəlir. Mən yazıq bu dərdi təkcə çəkirəm. Şəklini öpürəm, ruhum dincəlir. Yuxumda səninlə küçə keçirəm. Həmin o şəkildə gəzdiyimiz yer hər gecə yuxumdan çıxmır xavərim. İlk dəfə sevirəm dediyimiz yer həsrətin qəlbimi yaxır xavərim. Sadiq xavərsizdir bu boş dünyada. Sevənlər keçəndə bizi görürəm. Qəlbində daş imiş bu daş dünyada. Gəzdiyimiz yolu izi görürəm.